Salam, sabahınız xeyir olsun, hörmətli izləyicilər. Dekabr ayının 6-sında Ordubad rayonunun Nəsirbaz kəndindən görüntülərimiz. Bugün hava buludludur. Dağların zirvəsində bulud daha çoxdur, bəlkə də ora qar yağır. Bu həftənin sonuna yağış qar proqnozlaşdırılıb. Çox imkan verdi. Noyabr ayının ortalarında, sonlarında həmişə qar yağıb yollar izi bağlayırdı. Səhər-səhər uzun-uzadı bir video çəkmişəm. TV-dən Nəsirbaza qədər yolda 25 dəqiqəli bir video çəkmişəm. O videonu yükləmək çox zaman aparar, həm də çox masraflı olacaq. Hələlik qısa bir videodan kifayətlənək. Hər tərəf buluddur, qərbi, şərqi. Havada nəmlik çoxdur. Hər an qar yağa bilər.